bir nömrəli və ən vacib tapşırıq bugün ondan ibarətdir ki, karantinin şərtləri sözsüz şərtsiz icra olunmalıdır və hamımına rəyət eləməlidir. Son zamanlar nəinki Azərbaycanın, dünya gündəminin də ən çox müzakirə mövzusu olan koronavirusla bağlı tədbirlər ölkəmizdə davam etdirilir. Kanalımızın WhatsApp hesabına müraciətlər ünvanlanır. Əvvəlcə müraciətləri sizlərə təqdim edirik. Mənim icazəm və xəbərim olmadan maaşımdan koronavirusla mübarizə fonduna vəsait çıxılıb. Bu nə dərəcədə doğrudur? Vətəndaşın icazəsi olmadan onun əmək haqqısı hansısa xeyriyyə fondlarına sərf edilə bilərmi? Sualımızı hüquqşünas Abil Bayramov cavablandırır. Vətəndaşın icazəsi olmadan onun əmək haqqısı tutularaq hər hansısa bir xeyriyyə fonduna sərf edilə bilərmi? Yəni müəyyən bir miqdarda olsa. Yox, əməkdaşın icazəsi olmadan əlbəttə ki olmaz. Bizə bizim WhatsApp ünvanımıza kanalın belə bir müraciət daxil olub ki, onun icazəsi olmadan o koronavirus fonduna vəsait çıxıblar. Bu qanunla nə dərəcədə doğrudur? Yox, əmək haqqı onun mülkiyyətidir. Ona görə də əmək haqqına sərəncam vermək ancaq onun öz ixtiyarındadır vətəndaşın. Ha, qanunvericilikdə heç bir belə bir hal yəni nəzərdə tutulmur. Xeyr, əmək haqqı toxunulmaz. O işçinin icazəsi olmadan əmək haqqına toxunulmaz. Əgər məhz söhbət konkret işçi üçün hesablanmış əmək haqqından gedirsə, o əmək haqqı təbii ki, işçinin razılığı olmadan, yəni istifadə oluna bilməz. Əlavə olaraq, Azərbaycan Respublikasının Əmək Məcəlləsində əmək haqqı ilə bağlı yazılanları sizlərə təqdim edirik. Əmək haqqına xüsusi aspektdən yanaşarkən ilk öncə əmək haqqının qanunvericilikdə nəzərdə tutulan anlayışına nəzər salaq. Azərbaycan Respublikası Əmək Məcəlləsinin 154.1-ci maddəsində bu anlayış verilmişdir. Əmək haqqı müvafiq iş vaxtı ərzində əmək funksiyasını yerinə yetirmək üçün əmək müqaviləsi ilə müəyyən edilmiş, işçinin gördüyü işə, göstərdiyi xidmətə görə işə götürən tərəfindən pul və ya natura formasında ödənilən gündəlik və ya aylıq məbləğ, habelə ona edilən əlavələrin, mükafatların və digər ödəncilərin məcmusudur. Əmək haqqı vətəndaşın şəxsi vəsaitidir və yalnız ona məxsusdur. Əziz izləyicilərimiz, sizi də bu tip maraqlandıran suallar varsa, kanalımızın WhatsApp ünvanına göndərə bilərsiniz. Biz sizin suallarınıza cavab taparıq.